İstər həm bu adını çəkdiyiniz keşiş, istər radikal müxalifət qüvvələri Paşinyanı türk maraqlarına xidmət etməkdə ittiham edirlər. Yəni bura ilə Azərbaycan da daxildir, Türkiyə də daxildir. Hətta o, bəzən açıqlama verirlər ki, Mülki Müqavilə Partiyası, Paşinyan Partiyası Türkiyədən və Azərbaycandan aldığı təlimatlarla yəni siyasət yürüdür və bununla da Paşinyanı nüfuzdan salmağa, gözdən salmağa və onun cəmiyyətdəki dayaqlarını sarsıdıb devirməyə çalışırlar. Bu prosesdə Daşnaksutyun partiyası rol oynayır, kilsə rol oynayır, xaricdəki lobby təşkilatları rol oynayır və Köçəriyanla Sərkisyanın da dəstəklədiyi qüvvələr bu prosesdə rol oynayırlar. Amma hesab edirəm ki, Paşinyan erməni xalqını əgər bir rifaha çıxartmaq istəyirsə, məhz elə Azərbaycanın və Türkiyənin əməkdaşlıq istiqamətində və sülh istiqamətində göstərdiyi yolla getməlidir. Çünki bu Paşinyana daha faydalıdır və görünür də ki, nəticələrini ala bilir Paşinyan bu istiqamətdə. Söhbət nədən gedir? Fikir verirsinizsə, geniş xalq kütlələri o radikalların tələblərini yerinə yetirmir. Yəni, onların təkliflərinlə razı olmur ki, bu geniş aksiyalara qoşulmurlar. Bu, ondan irəli gəlmir ki, Paşinyan çox nüfuzlu və bacarıqlı bir siyasətçidir deyə xalq onu dəstəkləyir bu şəkildə. Bu, ondan irəli gəlir ki, xalq reallığı yəni qəbul etməkdədir. Çünki, belə deyək, biraz bu şəkildə ifadə edir, 44 günlük müharibə və ondan sonra baş verənlər erməni xalqı üçün soyuq duş effekti oldu. Yəni, onlar ayıldılar və anladılar ki, Azərbaycanla onun torpaqlarının işğalı şəkilində siyasət yürütmək və buna uzun müddət davam etmək olmaz. İndi ermənilər, sadə ermənilər böyük ehtimalla bu gərginliyin olmasını və yeni bir müharibə ocağının, münaqişə situasiyasının yaranmasını istəmirlər. Azərbaycanla 44 gün ərzində məğlub olan Ermənistan, heç İstanbulun bir məhəlləsi boyda olmayan bir ölkə, bir xalq Türkiyəyə neyinə bilər? Yəni, bu mənada mən hesab edirəm ki, Paşinyan bu siyasəti davam etdirməkdə xalqa, erməni xalqına faydalı tərəflərini əldə eləyə bilər. Və Türkiyənin Ermənistan arasındakı sərhəd keçid məntəqəsinin də açılması, Türkiyə bu prosesləri Azərbaycanla razılaşdırır, Azərbaycanla burada koordinasiyalı fəaliyyət var və çox da doğru eləyib koordinasiyalı şəkildə bu siyasət yürüdülür. Zaten sərhədlər Ermənistan-Azərbaycan torpaqlarını işğal eləyərkən bağlanmışdı. Artıq həmin proses, həmin problem həll olunduğuna görə, Qarabağ azad olunduğuna görə düşünürəm ki, gedişatda bu məsələ də gerçəkləşə bilər. Və əgər Ermənistanla Türkiyə arasında da sərhəd keçid məntəqəsinin açılması mümkündürsə, ki mümkündür, düşünürəm ki, Ermənistan yaxın müddətlərdə Zəngəzur dəhlizinin də açılması məsələsini gerçəkləşdirməlidir. Dünyanın sülh kəsişməsi deyə fantastik layihəni irəli sürür Paşinyan. Ümumiyyətlə, ermənilər fantastik ideyalarına çıxış eləməyi sevirlər. O cümlədən onların nümayəndəsi Paşinyan da. Amma burada Zəngəzur dəhlizini açıb, yəni oradan bir nəqliyyat kommunikasiya xəttini açmaqla Ermənistan özü də xeyli bir fayda götürə bilər. Bunu gerçəkləşdirmirlər. Yəni, bu Ermənistanı geri salan və problemlərə gətirib çıxara biləcək məsələdir. Ona görə də müxalifətin bütün Paşinyanı Türkiyə ilə Azərbaycanla əməkdaşlıqda ittiham eləyərək nüfuzdan salma cəhdləri o nəticəni vermir. O nəticəni ala bilmirlər. Hətta impeachment tətbiq eləmək istəyirlər. Paşinyana qarşı parlamentdə də bir aksiya başlatmaq istəyirlər ki, heç onların bu prosesi başladacaq qədər deputat mandatına sahib deyirlər. Yəni, bildiyim qədər ilə 35 deputat tələb olunur. 50 neçə sayda da olarsa artıq baş nazirə qarşı etimadsızlıq göstərilə bilər. 107 millət və deputat yeri olmalıdır Ermənistanda. Heç bu nəticə belə onların əlində yoxdur. Ona görə də o keşişin cəhdləridir, digər radikal müxalifət nümayəndələrinin cəhdləri bunlar uğursuzluqla nəticələnir. Mən sizə bir başqa məqamı qeyd edeyim. Hətta uğurla nəticələnsə belə, bizim üçün burada nə narahat olacaq, nə qorxacaq bir məqam yoxdur. Bir anlıq təsəvvür eləyək ki, ya Daşnaksutyun hakimiyyətə gəlibdir və yaxud da Paşinyan onların dediyini eləməklə məşğuldur, devrilməsə belə onların dediyini yerinə yetirir. Onların dediyi də nədir? Yenidən Qarabağı işğal eləmə cəhdləridir, Azərbaycana qarşı radikal davranışlardır. Buyursunlar, yəni Azərbaycan ordusu Müzəffər Ali Başkomandanın əmrini gözləyir və biz hər an həmin o cəbhədəki nəticələri təkrarlaya bilərik.